Verilişin sponsorları: Pasta del Capitano, Avropanın ilk diş macunu; Xir Form Drink, arıqlamağın və formada qalmağın ən asan yolları; Təşkilatı dəstək Cinemed Tüp Bəbək Mərkəzi, Tüp Bəbək ailəsindən körpə müjdəsi. Deyirlər, xoşbəxtliyə gedən yol yoxdur, yolun özü bir xoşbəxtlikdir. Əslində, bu xoşbəxtliyi yaşamaq üçün insanları gərəkməz həyat qədər dəyərli olan bir məqsədə yönəldək. Düşünürəm ki, çox yaşamaq və eyni zamanda körpə müjdəsi vermək də bu silsiləyə aid olan məqsədlərdəndir. Tüp Bəbək ailəsi və eyni zamanda Çox Yaşa proqramı adından sizi salamlayırıq. Xoş gördük. Xoş gördük sizi. Bugünkü proqramda travmatik əməliyyatlar arxada qaldı. İtirilmiş dişin implantla bərpası, əsəbləri sakitləşdirən qilas, sistit xəstəliyinə qarşı məlhəmlər. Bilirsiniz, dünyada hər şey çox sürətlə dəyişir. Əvvəllər televizor və s. yox idi. İnsanlar gedirdilər, teatra baxırdılar. Daha sonra televizorlar çıxdı, amma ağ-qara televizorlar idi. Sonra da rəngli televizorlar çıxdı. İndi internet, televizor, hər şey bir-birinə qarışıb. Görürsünüzmü, görüntülü metodlar necə dəyişdi? Əvvəllər insanın problemi olanda gedirdilər bir sınıqçıya, çöpçüyə. Hamı tuturdu, fal açırdı ki, görəsən bunun nəyi var. Daha sonra da müxtəlif müayinə metodları çıxdı, rentgen çıxdı. Daha sonra mədə-bağırsaq problemlərini tapmaq üçün endoskopiya çıxdı. O vaxt çox böyük səs gəlir. Amma düşünsənizə, gedirsiniz endoskopla müayinə olunursunuz, deyirlər ki, sizdə polip var, məsələn, bir söz dedilər də, lap yaxşı, təzdən əməliyyat eləmək lazımdır. Adamın ağlına gəlir, görəsən, ayaqlar, bu endoskopiya elədikləri kimi, buna narkoz tələb olunmur, endoskopiya elədikləri kimi oradan da əməliyyat eləyə bilərlərmi, məyərsə bilərlərmiş. Bizdə həmişə belədir, tib olmayan sahədən başlayırıq, tiblə yekunlaşdırırıq başlığı və mən istərdim ki, ardını gətirək. Bu haqda biz istərdik qonağımızla bərabər söhbətimizi davam etdirək. Diagnoz tib mərkəzinin gastroenterologu, endoskopisti Rafael Həsənov bizimlə bərabərdir. Rafael Həsənov, gastroenterolog, endoskopist. 1995-2001-ci illərdə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində təhsil alıb. 2001-2002-ci illərdə Mir Qasımov adına Respublika Klinik Xəstəxanasında internatura keçib. Daha sonra 15 saylı Birləşmiş Şəhər Xəstəxanasında və bir sıra özəl klinikalarda həkim endoskopist işləyib. 2007-ci ildən Diagnoz Tibb Mərkəzinin gastroenterologu endoskopistidir. 2003 və 2011-ci illərdə Türkiyədə invaziv endoskopiya üzrə kursları bitirib. Hoş geldin Rafael. Hoş gördük. Hoş geldin. Hoş geldin. Hoş gördük. Yəni, həqiqətən də nəinki xaricdə, Azərbaycanda, hətta Əhmədlidə fəaliyyət göstərən Diagnoz Tibb Mərkəzində belə bunu eləmək mümkündür. Bəli, bəli. Amma bildiyim qədərə yenə də Bakıda çox yayğın bir məsələ deyil. Hamı şlanq qudub yoxlatdıra bilər, amma o şlanqdan əməliyyat eləmək, deyəsən, biraz bazarıq və alət edə bilər. Biraz invaziv endoskopik müayinələr hesab olunur. Bunları etmək üçün yəni, xüsusi hazırlıq kursları keçmək lazımdır. Bizim klinikada bu endoskopların, yəni Olympus firmasının ən son avadanlığıdır istifadə elədiyimiz və bu alətlərin vasitəsilə biz mədə bağırsaqda istənilən yəni, endoskopik invaziv müayinələri yerinə yetirə bilirik. Burada, Vasif doktor, siz buyurduğunuz kimi, təkcə burada poliplərin kəsilməsi, yəni tibbi dildə polipektomiya deyil bu. Yəni polipektomiya, yəni bu bizim klinikada aparılan müayinələrin arasında yəni, ən sadə müayinələrdən biridir. Bizdə bu dəqiqə yəni, dünyada istifadə olunan, yəni dünyada icra olunan invaziv endoskopik müayinələrin əksəriyyəti bizim klinikada yerinə yetirilir. Yəni, bugün Almaniyada, Yaponiya niyə adını çəkirəm? Çünki Yaponiya invaziv endoskopiya üzrə çox irəli gəlmiş bir yerdir. Yəni, məsələn, bəzi yerlərdə deyirsən ki, bunun Almanı olanı yaxşıdır. Amma bu məsələdə bildiyim qədər Yaponiya çox yaxşıdır. Yaponiyada olunan işlərin çoxu əksəriyyəti burada görülə bilir. Əksəriyyəti, bəli, burada görülür. Yəni, indi mən biraz qabağa getmiş olmasın. Yəni, indi danışacağım bu invaziv endoskopik müayinələrdə. Yəni, bizim klinikada, ola bilər Azərbaycanda bir 3-4 klinikada olunsun. Yəni, bəzi müayinələr var ki, bunlar Azərbaycanda, yəni Bakı şəhərində olunur. Bakı şəhərində də 3-4 klinikada olunur. Onlardan da bizim diagnoz tibb mərkəzində. Bax, niyə bu xəstə, məsələn, götürək ki, bir polip üçün və ya
kiçik bir deyək ki xorası üçün niyə açıq əməliyyat olmamalıdır? Niyə laparoskopiya olmamalıdır? Yəni bunları niyə içəridən həll etmək? Xəstə yəni buna niyə getməlidir? Hansı avantajları var? Ya, avantajları ondan ibarətdir ki, kəsik aparılmır. Yəni bu kəsik aparılan əməliyyatlarda da dünya praktikasında 1%-dən 4%-ə qədər bunların yan təsirləri var. Ağırlaşmalar olur. Ağırlaşmaları var. Yəni bu ağırlaşmalardan qaçmaq üçün və xəstəyə əlavə kəsiklər aparmamaq üçün ən doğru üsul budur. Yaxşı, götürək ki, məsələn, bir polip çıxardıldı. Bəs biz bunun effektini əmin ola bilərik? Məsələn, o polip bəd xəstələrdə ola bilərdi. Yox, biz həqiqətən də... Yox, poliplər ilk öncə deməli, bağırsaqda və yaxud da mədədə polip görüldüsə, ilk növbədə oradan biz biopsiya götürürük. Biopsiya materialı histoloji diaqnoz üçün laboratoriyaya göndərilir. Biz onun cavabını gözləyirik. Əgər onun cavabında polipdə, yəni malignitdə bir dəyişiklik yoxdursa, onda o zaman o qərar verilir ki, o polip oradan kəsilsin, götürülsün. Əgər orada ciddi bir displaziyadan, yəni indi düzdür, əhalimiz tibbi dildə danışdığımız üçün bizə yəni, başa düşmür. Hə, yəni loru dildə başa salsam, orada xərçəyin ilkin əlamətləri yoxdursa, bu zaman onda endoskopik olaraq o polipləri kəsib götürə bilərik. Amma ilkin olaraq, yəni bu xərçəyin ilkin atipik hüceyrələr tapıldısa orada, bu artıq yəni əməliyyat olunub, həmin orqanın müəyyən hissəsi kəsilməsi məsləhətdir ki, gələcəkdə onun fəsadları olmasın. Əslində, burada siz bu mövzuda bir çox məsələ var. İş əlbəttə ilk təhsil polipdə deyil. Məsələn, mənim yadıma gəlir ki, bir zamanlar tibdə belə bir problem var idi. Məsələn, birində yemək borusu xərçəngi olurdu və ya mədə xərçəngi olurdu. Onsuz da hamı bilirdi ki, bu əvvəl-axır həyatını dəyişəcək. Bəli. Amma o necə həyatını dəyişəcək məsələsi var idi. Ağrı çəkə-çəkə, yemək yeməyə, bəzən su da içə bilmirlər bunlar. Bəli. Çünki artıq yoldan heç nə keçmir. Əvvəllər yəni, bu cür xəstələri mən belə palatada köməksiz görəndə inanın ki, ürəyim ağrıyırdı. Ancaq indi bilirəm ki, məsələn, onlara da kömək eləmək olar. Bəli, kömək eləmək olar. Doğru buyurduğunuz vasit doktor. Ümumiyyətlə, nələrə yəni, toxunulur? Yəni, hansı xəstəlikləri siz məhz bu yolla yəndiricilə müdaxilələr edə müdaxilələr bilirsiniz? Müdaxilələr edə bilərik. İndi vasit doktor buyurduğu kimi ilk növbədə bu kolon və yaxud da yəni, yoğun bağırsağın, qida borusunun, daha çox qida borusunun xərçəkləri rast gəlinir. Yəni, bu qida borusunun xərçəklərində bəzən görürsünüz ki, o şiş hüceyrəsi qida borusunun mənfəzini tam daraldır. Daraldır və xəstə adi suyu belə içə bilmir. Bu zaman, məsələn, elə xəstələr var ki, bunları əməliyyat eləmək olar. Yəni, bu elə vaxt olur ki, yəni ətraf toxumalara bu şiş toxuması yayılmır. Bu zaman onların əməliyyat şansı var. Özünüz də bildiyiniz kimi, qida borusunda əməliyyat da biraz çətindir. Bəli, qida borusunun döş boşluğundan da əlavə, orada anastomozun, yəni birləşmə, həmin o tikilən nahiyyədə birləşmənin tutub-tutmamaq ehtimalı var. Ona görə də bu dəqiqə dünya praktikasında qida borusu xərçəklərində və yaxud da kardiyo-ezofagiyalinin nahiyyənin, yəni qida borusunun mədəyə keçən nahiyyəsinin xərçəklərində daha çox əməliyyata üstünlük verilmir. Burada, məsələn, ən optimal variant qida borusunun endoprotezlənməsi əməliyyatıdır. Yəni, orada əlavə bir yol açılır ki, yemək keçsin. Əlavə bir yol açılır. Məsələn, bax, bu dəqiqə yemək borusudur, yoxsa? Yox, bu yoğun bağırsaqdır. Yoğun bağırsaq. Yoğun bağırsaqdır. Burada biz bu xəstənin yoğun bağırsağında 2 ədəd balaca, 3 ədəd də böyük polipi var idi. Bu poliplər endoskopik olaraq götürüldü. Yəni, daha əvvəlcədən bu xəstəyə müayinə aparılmışdı. Xəstənin polipindən biopsiya götürülüb, histoloji analizə verilmişdi. Histoloji analizlərdə bunun adenomatoz polip olduğu təsdiqi tapılmışdı. Bax, bunlar deyilmi? Bəli, bu polipimizin biri. Heç bunu rentgendə, UZİ-də zatda görmək yox, olmaz. Yox, bunu UZİ-də, rentgendə görmək qeyri-mümkündür. Hətta tomografiya belə bunu görməyəndə. Yox, yox. Tomografiya bunu bir görə bilməz. Bunun təsadə olur, ümumiyyətlə. Poliplər, istənilən polip xərçəyönü xəstəliyi hesabı olunur. Yəni, polip varsa, o, loru dildə desək, partlamamış bir bomba kimidir. Yəni, onu partlamamış sıradan çıxartmaq lazımdır. Ya, düşün ki, məsələn, bu insan bəlkə də yoğun bağırsaq xərçəngindən indi azad olur. Bu prosedur nə qədər davam edir? Yəni, baxır, yəqin ki, bu xəstənin, əgər səhv eləmirəmsə, daha... Əvvəllər bunun qardaşına baxmışdıq. Qardaşında yoğun bağırsağın xərçəngi tapılmışdı. Hə,
Çox cavan yaşdaydı qardaşı, haradasa 30 yaşında bir insan idi. Və sonradan indi bu böyük qardaşıdır, bu muayene vaxtı bunda da bir poliplər görüldü. Yəni qərar verildi ki, bu poliplər endoskopik olaraq aradan götürülsün. Esfari bağırsaqda polipdir. Təxminən kiçik ağırcıq üzərindədir, 1 santimetrə yaxın ölçüsü var. Bunu indi... Xüsusi kəmənd atırsınız. Bəli, kəmənd atılır. Buna polipektomiya üçün petlə deyilir. Bizim kənddə bu, kəmənd deyilir. Hə, bu kalkulyatora qoşulur. Bu kalkulyatordan verilən... Kəstiyi yerdə də yandırır. Bəli, kəstiyi yerdə yandırır. Yəni orada qanaxma ehtimalı olsa belə, bizdə şəraitimiz var ki, o qanaxmanı orada dayandıraq, endoskopik olaraq. Yəni, heç bir kəsik aparılmadan endoskopik olaraq qanaxma dayandırsın. Və gördüyünüz kəsildi. Kimi kəsildi və yerində də heç bir qanaxma izi yoxdur. Hmm, çox maraqlı. Bu insan bəlkə də bir xərçəkdən qurtardı bu şəkildə. Bəli, bu, yəni, balaca bir iş kimi görsən də bu xəstəni gələcəyində xərçəyindən soğurtalamış olduq. Amma belə xəstələr daim kontrolda olmalıdır. Yəni, ilk əvvəl 1 ildən sonra, sonra 2 ildən sonra, sonra isə 3 ildən sonra təkrar müayinə olunmalıdır. Yəni, bir polipi daha var, yox. Bəli, bəli, var. Balaca bir polipdir. Yəni, bu xəstədə bildirdiyim kimi 2 balaca, 3 dənə də böyük polip var idi. Çox vaxt bizdə uşaqları qoyuruq yerə, oynayırlar da. Yerdə nə var ona baxmırıq. Yerdə qəpik də olur, bir muncuq da olur, muncuq da olur, yəni meyvə də ola bilər. Amma bu, burada dəyəsən qəpik var. Bəli, bəli. Bu deməli, bu xəstənin 2 yaşı var idi. 10 qəpik idi, udmuşdu. Biz onu endoskopik olaraq oradan xaric etdik. Əvvəllər inanırsınız, 2 yaşındakı bir uşağın 10 qəpik udması necə böyük bir əməliyyatı idi və onun Bəli. Üçün bəzən gəlib o döş nahiyyəsində ilişirdi, heç mədəyə çatmırdı. Məcbur qalırdın uşağın döş nahiyyəsindən kəsi yaparasan. Deyirəm, texnologiyanın inkişafı həqiqətən insanlara bir çox insanlara avantaj və konfort sağladı. Bəzən valideynlər hətta qorxudurdular ki, yəni bunun üçün harasa getmək lazımdır, başqa ölkədə əməliyyat olmaq lazımdır və sər ki, diqqətli olaq deyir. Çox uzun illər bu iş ancaq Moskvada görürlər. Moskvada. Yəni onun açıq əməliyyatlarını belə Moskvada edirlər. Bizdə indi bu fragmenti seçdik, amma bizdə məsələn sümüklərin çıxarılması olub. Balıq sümükləri. Bəli, balıq sümükləri, toyuq sümüyü olub çıxartmışıq. Yəni, yoğun bağırsaqda görürsünüz, yad cisimlər olur və yaxud da nəciz daşı ola bilər, onları çıxartmışıq. Burada amma dərhal müraciət eləmək lazımdır, deyil Əlbəttə, mi? Əlbəttə, dərhal. Yəni, 2 yaşındakı bir uşağı belə bunu zərərsiz, heç bir yeri zədələnmədən çıxartmaq mümkün. Heç bir yeri zədələnmədən çıxar. Yəni, orada bir fikir versək, təkrar endoskopla girdiyimizdə o udulan o yad cisim qəpik özünə qida borusunda yer eləmişdi. Bəli. Yara əmələ gətirmişdi qida borusunda. Biraz da o yəni qəpik bir 3-4 gündə orada qalsaydı, orada fəsadlar yarada bilərdi. Məsələn, bu xəstəmizdə qida borusunun mədiyə keçən nahiyyəsində təxminən 5-6 santimetrlik bir şiş var idi. Yəni, el arasında desək, xərçəng var idi. Biz oradan biopsiya alındıq və kompüter tomografiya müayinəsi zamanı bunun ətraf orqanlarında da metastazların, yəni yayılmanın olduğu bəlli oldu. Yəni, əməliyyat olmanın mənası yox idi və yaxud da indi bu dəqiqə dünya praktikasında yəni, çox vaxt əməliyyat eləmirlər. Yəni, əsas qida borusunda endoprotezlənmə əməliyyatı aparılır. Müayinənin müddəti haradasa yarım saat 40 dəqiqə belə çəkir. Biz burada deməli metalik genişlənən bilən stentlərdir. Həmin qida borusunun daralmış nahiyyəsinə, yəni şişlə... Böyle tor kimi dəyəsən tutur oranı. Bəli, şişlə daralmış nahiyyəsinə o stenti yerləşdirib, sonradan stent orada deməli kontrol altında, görüntümüz altında stent orada açılaraq həmin o qida borusunun keçiriciliyi bərpa olunur. Yəni, şiş toxuması qırağa itənilənilərək keçiricilik bərpa olunur. Bəli, özünə yol açır və ən azından xəstəyə konfort sağlamış olur. Xəstə qidalana bilir, xəstə normal qidalana bilir, xəstə su içə bilir. Yəni, bu xəstə üçün böyük bir avantajdır. Yəni, nə qədər ömrü qalıbsa, nə qədər ömrü qalıbsa normal insan kimi yaşayır xəstə. Bax, elə tor kimi görünür bəli. Bəli, burada stent görsənir tor şəkilində.
Həyat bizə son dəqiqə qədər onu qorumaq şərti ilə verilir. Uşaqlarda NRS. Uşaq altını istadanda bu başlayır, buradan siqnal verilir. Yəni, siqnal səsi eşidilən kimi də reflektor olaraq sizə ifrazı dayanır. Kəsilmiş süd vəzinin rekonstruksiyası. Bizim ondan sonraki etapımız gilənin və ətraf toxumanın, yəni areola və nipple-ın dediyimiz rekonstruksiyasıdır. Gül kələmi xərçəngə qarşı. Bax, bu bitki adamı xərçəngdən qoruyur. Qoruyur. Xalq təbabətində NRS xəstəliyi. Həkimə getmək istəmirsinizsə, Qurşumovun yanına gedirsiniz. Qurşumov hamısını həll edir. Necə həll edirsiniz? Çox yaşa. Hər şənbə bazar saat 13-də ATV kanalında. Verilişin sponsorları: Pasta del Capitano, Avropanın ilk diş məcunu. İksir Form Drink, arıqlamağın və formada qalmağın ən asan yolları. Təşkilatı dəstək Cinemir Tüb Bəbək Mərkəzi. Tüb Bəbək ailəsindən körpə müjdəsi. Bir də çox məşhur mövzulardan birisi bu müxtəlif qaraciyər xəstəliklərində və ya lap elə yemək borusu xəstəliklərində orada varikoz genişlənmələr olur və o zaman biz ona dayandırmaq üçün Sengstek and Blackboard tüpü taxırdıq. Bəzən tutmurdu, xəstəni açıq əməliyyatı alırdılar, bəzən qanı saxlayamırdılar. Hətta belə çox adamlar məşhurdur. Deyir ki, filan cərrahın elədiyi əməliyyatda qan dayanır, bunda dayanmır. Yəni o dərəcədə yəqin ki, onlara da nəyisə eləmək olur. Bəli, bəli. Bizim klinikada bəli, onlara da müdaxilə eləyirik. Yəni bu qida borusunun venalarının genişlənməsi, yəni varikozu deməli bu qaraciyər problemləri ilə əlaqədardır. Bu qaraciyər problemləri də əsasən indi bu dəqiqə dünyada çox geniş yayılıb hepatit B, C virusları hansı ki qaraciyərdə siroz əmələ gətirir. Və siroz yarandığı zaman burada qaraciyərin qapı venasında, portal venda təzyiq artır. Təzyiq artdığında da ilk növbədə bu özünü qida borusunun venalarında göstərir. Və qida borusunun venalarında genişlənmə yaranır. Bunun da özünün dərəcələri var. Yəni birinci, ikinci, üçüncü, dördüncü dərəcələri var. Bu klassifikasiyada bunlar dərəcələndirilir. Bu birinci, ikinci dərəcədə olduqda bu venalar, bunları konservativ müalicə ilə, yəni qaraciyəri müalicə eləyərək, və yaxud da orada damarlarda təzyiq aşağı salmaq üçün preparatlardan istifadə edir. Xəstəyə yardım göstərmək olur. Amma bəzən görürsünüz ki, xəstələrdə profuz qanaxmalar başlayır. Bəli. Bunları saxlamaq, biraz açıq əməliyyatla profuz qanaxmalı xəstəni götürmək böyük riskdir. Bizim klinikada bunları, yəni elmi dildə bu qida borusu venalarının batligasiyası deyilir. Hansı ki, lateks həlqələrdir. Biz endoskop vasitəsilə qida borusuna keçərək həmin qanayan damarların dib nahiyəsinə lateks həlqələr qoyuruq ki, bunlar da orada qanaxmanı dayandırırıq. Bununla da biz xəstəni, yəni ölmüş xəstəni həyata qaytarmış oluruq. Yəni ölümün bir addımında olan xəstəni həyata qaytarmış oluruq. Bununla yanaşı, məsələn, bəzən o effektiv olanda skleroterapiya deyilmiş bir şey var, müayinə metodu. Bunu da eləyə bilirik ki, yəni orada həmin damarları sklerozlaşdıracaq dərman maddələri var ki, xüsusi iynələr vasitəsilə həmin damarlara o dərmanları yeridərək qanaxmanı dayandırmalı olur. Həm qanaxma dayanır, həm də ki, gələcəkdə qanaxmaların olmaması üçün riskini azaldırır. Riskini azaldırır. Bir də çox yəni insanların çəkinərək söylədiyi bir məsələ var. Bəzən ümumiyyətlə söyləmirlər, hemoroidlarla bağlı. Babasilə. O bizim biraz yəni təkcə bizdə yox, dünyada demək olar ki, əhalinin çox hissəsində olan bir xəstəlikdir. Amma nədənsə xəstələr çəkinir həkimə müraciət eləməkdən. Ya əməliyyatdan mı qorxurlar, ya nəsə psixoloji amillər var ki, həkimə müraciət eləmirlər. Hemoroidların da özünün iki növü var. Xarici hemoroidlar və daxili hemoroidlar. Xarici hemoroidlarda bu varsa, bu cərrahi müdaxilə olunmalıdır. Yəni biz ona heç nə edə bilmirik. Amma düyünlər daxildədirsə və qanaxma varsa bu düyünlərdə və onun da yenə özünün hemoroidlarının özünün dərəcəsi var. Birinci, ikinci, üçüncü, dördüncü dərəcələr. Əgər hemoroid birinci dərəcədədirsə, ona nə cərrahi müdaxilə, nə də yəni endoskopik olaraq nəsə bir müdaxilə gərəkmir. Onu konservativ yolla aradan qaldırmaq olur. Amma hemoroidlar ikinci dərəcədirsə və qanaxma verirsə, bu zaman yenə bizdə o həmin hemoroidlara bant qoyularaq həmin qanaxma dayandırılır və o düyünlər ki var, genəlmiş vena damarları var, onlar nekrozlaşaraq, yəni 10 günə, 2 həftə müddətində
öz-özünə düşürlər. Və xəstə əməliyyatsız, yəni 15-20 dəqiqəlik bir prosedurdur. Müayinə də qurtardıqdan sonra xəstə evə gedir. Burada MRI-da düyündür, hansı ki biz buna lateks səliqə qoyduq. Aha, bax, yəni bax, bu içəridə gördüyünüz bəli, o bu, içəridə gördüyümüz tünd rəngdə olan hemoroidal düyündür. Bəli, hemoroidal düyündür. Biz ora artıq uca onun diqqətlə baxsaq, dibində rezin həlqə görürük. Həmin düyünə rezin həlqə qoyuldu. O 10 gün müddətində, ən uzağı 2 həftə müddətində o düyünlər nekrozlaşıb düşəcək. Öz-özünə. Bəli, öz-özünə. Yəni xəstə üçün ən önəmlisi odur ki, xəstəxana şəraitində yatmır. Yəni 15-20 dəqiqəlik bir proseduradır və müayinədən, əməliyyatdan sonra xəstə 1 saat müddətində klinikada, nəzarətdə saxlanılır, ondan sonra isə xəstə öz evinə gedə bilər. Çox maraqlıdır. Məsələn, biz fikirləşirik ki, şiş olanda yemək keçmir, əvvəlcə su keçir, sonra su da keçmir. Amma elə insanlar var ki, onlar normal quru qida yeyəndə keçir, amma su keçmir. Bəli, düz buyurdunuz. Bu da qida borusunun axalaziyası deyilən bir xəstəlik var. Bu o zaman olur. Xəstə bəş qidanı qəbul edə bilir, o da ilkin etaplarda, amma sulu qida heç söz keçmir. Bu, qida borusunun səbəbi məlum olmayan, yəni bu qida borusunun mədəyə keçən yerində sıxılma yaranır, loru dildə başa salsam, və bu açılmır. Oradakı o sfinkter açılmır. Hansı ki, o, biz qida yediyimiz zaman o sfinktera dəydiyində sfinkter açılmalıdır, açılmır. Bu zaman, yəni bunun da axalaziyanın da özünün dərəcələri var. Axalaziya da irəlilənmiş dərəcələrində qida borusunda dilatasiya, qida borusunda genişlənmə gedir. Yəni qida borusunda artıq orada əzələlərdə peristaltika itir. Və qida borusu heç cür torba şey, bəzən elə vaxt olub ki, qida borusu mədə ilə yəni səhv salmışıq. Yəni qida borusunun ölçüsü o qədər böyümüşdü axalaziya xəstəliyində. Bu şey irəlilənmiş bir formalardır. Qida borusunun axalaziyalarında, yüngül formalarında biz yəni dünya praktikasında da önərilən bir şeydir. Balon dilatasiya edirik. Balon dilatasiya nədir? O qida borusunun əmin daralmış nahiyəsinə biz endoskop vasitəsi ilə balon yer edirik. O balon orada şişirilərək müəyyən 1 dəqiqəmi, 2 dəqiqəmi müddətində orada şişirilib saxlanılır balon və həmin xəstədə keçiricilik müəyyən müddətə də olsun bərpa eləmiş oluruq. Yəni bəzən görürsünüz ki, xəstələr 6 ayla, 1 ilə yaxın o şikayətlərdən azad olur. Amma bu özü də çox böyük bir şeydir, çünki bunun üçün başqa, bu yol olmasa başqa nəyə edəcəksin ki, bunun dərmanı başqa, yoxdur, əməliyyatı başqa yoxdur. Başqa əməliyyatı var, əməliyyatı var. Əməliyyat da yəni bəzən effektiv olur, bəzən effektiv olur. Yəni böyük əməliyyatdır. Çox böyük əməliyyat. Böyük əməliyyatdır. Yəni Azərbaycanda düzdür, əməliyyatı eləyən həkimlərimiz var, sağ olsunlar, amma çox böyük əməliyyatdır. Və xəstələrdə də çox hallarda görürsünüz, aslajiniyalar yaranır. Bəs bir də çox maraqlı bir mövzudur. Mən burada əslində cavab bilirəm, amma insanlara danışmanızı istəyirəm. Məsələn, bir vaxtlar Azərbaycanda öt kisəsini çıxartmaq üçün açıq əməliyyat edirlər. Düzdür, indi də eləyirlər, amma bunun yanında bir də öt kisəsinin qapalı əməliyyatları meydana çıxdı. Yəni, laparoskopiya ilə əməliyyat edirlər. Və oradan insanların beyninə yeni bir şey girdi. Deyirlər ki, yox, əşi, açıq əməliyyat ona girə bilmək lazımdır ki, birdən görsün ki, daş gəlir, sürüşür, düşür kanala, kanaldakı daşı laparoskopla götürə bilir. Düzdür, indi onu da həll edirlər. Amma mən bilirəm ki, laparoskopiya ilə kanaldakı daşları həll eləmək çox da ağlı bir fikir deyil. Çünki bunun çox daha yüngül bir yolu var. Mümkün deyil. Yəni, laparoskopik əməliyyat olunursa öt kisəsində, xalyadoxa, yəni ümumi öd axarına daş düşübsə, bunu oradan çıxartmaq mümkün deyil. Yəni laparoskopik olaraq mümkün deyil. Bu ya açıq əməliyyata getməlidir. Açıq əməliyyatda da ki, xəstəyə patogenli anastomoz qoyulur. Hansı ki, bunun da özünün problemləri var. Bəli. Bunun üçün ən asan yol və dünya praktikasında yəni qızıl standart olunan, hesab olunan yol RCP dediyimiz və yaxud da RPHK dediyimiz bir müayinə metodudur. Yəni orada nə inirsiniz? Yəni nədən ibarətdir bu? Məsələn, burada 12 barmaq bağırsağın enən hissəsində Fater məməciyi deyilən bir yer var ki, o Fater məməciyində ümumi öd axarıda, virsun qalxacağıda açılır ora. Yəni öd yollarından gələn, mədə altı vəzindən gələn kanal ikisi də oraya açılır. Bəli, ora açılırlar. Biz buradan, əgər öd yollarında daş qalıbsa, biz buradan Fater məməciyini kəsərək, burada görüntüdə də görünür, hansı ki, bunu papillotom deyilən bir
alet vasitəsilə kəsirik. Fater məməciyi kəsilir. Və Fater məməciyi ilə yanaşı burada... Biraz oxşur, yaya daha doğrusu. Bəli, bəli. Fater məməciyi ilə yanaşı burada Oddi sfinkteri deyilən bir sfinkter var. Həmin sfinkter də kəsilir. Ki, gələcəkdə belalara baş verməsin. Bəli, bəli. Bəs o hansı bir fəsad yaratmış ki? Bunun da fəsadları var. Yəni, heç bir invaziv müayinə fəsadsız keçmir. Amma yəni, dünya praktikasında önərilən yol budur. Yəni, necə ki, o açıq əməliyyatın fəsadı olduğu kimi, burada da fəsadlar var. Ən böyük fəsadı da kəskin pankreatitlərin yaranmasıdır. Ən böyük fəsad. Yəni, o da göstərir ki, 1-2% arası kəskin pankreatit yarana bilər. Yəni, o kəskin pankreatit də yarandıqda, yəni, xəstələri o vəziyyətdən çıxartmaq olur. Amma öd yollarına düşmüş daş ki, çox dəhşətli bir şeydir. Xəstə sap-sarı saralır. Sap-sarı saralır. Heç bilmir ki, bu necə qutarsın. Bəzən, onu da nəzərinizə çatdırın. Bəzən görürsünüz, laparoskopik əməliyyat olunur və öd yoluna daş düşür. Öd yoluna daş düşdüyü zamanda bu bilirubin qanda qalxır. Bilirubin də qanda qalxanda orada açıq əməliyyat vaxtı qanama riski daha böyükdür. Ona görə ən optimal yol, yəni endoskopik olaraq daşın öd yollarından çıxarılması və qaraciyyə fermentlərin bilirubinin normaya salmasıdır xəstədə. İndi burada göründüyü kimi, bax, burada daş görsənir, mödaxarından daş çıxarılır. Verilişin əvvəlində mən qeyd elədiyim kimi, yəni sizə dedim, polipektomiya balaca bir müayinələrdəndir. Yəni bu RCP endoskopiyanın şahı hesab olunur, yəni invaziv müayinələrdə. Bu da Azərbaycanda bir-iki klinikada olunan bir müayinədir. Və hər zaman da alınmır. Hər zaman da alınmır, düz buyurdunuz, hər zaman da alınmır. Bir də öd yollarında daşdan əlavə öd yollarında şiş yaranır. Xolangeal karsinoma dediyimiz bir şey var. Bunlar da əksər hallarda əməliyyat olunacaq bir xəstələr olmur. Və xəstələrdə bilirubinin miqdarı kəskin olaraq artır. Xəstələr qaşınmadan, ürək bulanmadan şikayət edirlər. Bəli, toksikozdan şikayət edirlər. Bu zaman biz necə ki qida borusunda stent qoyduq, keçiriciliyi bərpa elədik. Bu zaman eyni qaydada da xalyadoxa stent qoyuruq. Yəni xalyadoxa, öd yollarına. Bəli, öd yollarına stent qoyaraq orada öd axınını bərpa edirik. Bununla da xəstənin vəziyyətini yaxşılaşdırmış oluruq. Bəli, indi burada görsənir, metalik stentdir. Yəni şiş onu sıxışdıra bilməz. Şişi yanlara itələyərək öd axınını bərpa eləyir. Bu da tora oxşayır. Bəli. Necə ki, qida borusunda burada da eyni qayda ilə stent qoyuldu və xəstənin vəziyyətini yaxşılaşdırmış olur. Biz indi burada akalaziyadan danışdıq, yolun tutulmasından, daralmasından. Bəzən görsək ki, şişi əzada bağlı deyil, müxtəlif səbəblərdən artıq xəstə demək olar ki, ağızdan qida ala bilməyəcək. Məsələn, komada yatır, buna tutub boru yeridirlər oraya ki, həmişə ağızdan və ya burundan salınan boru ilə gedir. Amma biləm ki, uzun müddət bu boru burada qalanda ağıza, buruna, yollara çox ziyan vurur. Və burada bilirəm ki, başqa bir metod var. Biraz o metod haqqında danışa bilərsinizmi? Doğru bildiniz, Vasif doktor. Yəni, bu yad cisimdir. Yad cisim istənilən halı qıcıqlandırır. Orada infeksiyanın yaranma ehtimalı daha da artır. Burnu deşə bilər. Bəli. Bu zaman, yəni, bu daha çox komada olan xəstələrdə və yaxud da Alzheimer xəstəliyində və yaxud da cerebral iflisdə, hansı ki, udqunma aktı xəstələrdə pozulur və xəstələr udqunma aktı eləyə bilmir. Bu zaman biz bunlara PEG deyilən bir şey, perkutan gastrostom deyilən bir şey qoyulur. Yəni, bizdə bunu cərrahlarımız deyilir. Cərrahlarımız bu gastrostomu qoyduqda kəsik böyük olur. Orada da yenə infeksiyaların düşmə ehtimalı yüksəkdir. Biz endoskopik olaraq bunu həyata keçirdirik və xəstənin qarın nahiyyəsində 1 sm-ə yaxın balaca bir kəsik apararaq, endoskopik olaraq oraya gastrostom dediyimiz... Yəni, mədəyə xüsusi boru yerləşdirirsiniz. Mədəyə xüsusi boru yerləşdiririk və xəstə qıraqdan normal qidalandırılır və xəstənin burnunda, ağzında heç bir yad cisim olmur. Yəni, bu da xəstələr üçün mənə elə gəlir ki, komfortdur. Yəni, yaşayış tərzini yaxşılaşdırır. Sizə təşəkkürümüzü bildiririk və qeyd etmək istəyirdik ki, mən sizə təşəkkür edirəm. İnvaziv endoskopik müayinə barədə idi və qonağımız Diagnostik Mərkəzinin gastroenterologu, endoskopisti Rafael Həsənov idi.
Uşaq sahibi olmaq yəqin ki, ən vacib hədəflərdən biridir insanın həyatında və təbii ki, bu hədəfə çatdırmaq üçün hər hansı bir problem olduqda yəni, yollar axtarılır və son illər, on illərdir ki, ən uyğun, ən effektiv yollardan biri məhz yardımçı nəsil artırma texnologiyalarıdır. Ümumiyyətlə, hörmətli tamaşaçılarımız, həqiqətən uşaq sahibi olmaq mövzusunda tibbi köməyə siz ehtiyac duyursunuz və yaxud da ola bilsin ki, siz uzun müddət bu yardımı almışsınız, amma heç bir nəticə verməyib. Yenə də ümidinizi üzməyin, çünki hal-hazırda, təbii, biraz öncə dediyim, bax bu şəraitdə, yəni həqiqətən nəticə əldə etmək mümkün ola bilər. Mən qeyd etmək istəyirəm ki, hal-hazırda İstanbul Cinemi Tüb Bəbək Mərkəzi və Baku Medical Plaza-nın əməkdaşlığı nəticəsində açılan Cinemet Baku Medical Plaza-da bax, bütün bunlara nail olmaq üçün yetərincə şərait var. Türk həkimlərdən ibarət bir komanda çalışır burada və mən sizə deyim ki, bu mütəxəssislər uzun illərdir artıq bu sahədə həqiqətən nəticə əldə etmiş və bu sahənin yəni xırdalıqlarını, özəlliklərini yaxşı bilən mütəxəssislərdir. Həmçinin də Türkiyə və dünyanın madır klinikalarında mövcud burada avadanlıqlar istifadə olunur. Personal işçi heyəti və laboratoriya şəraiti də çox yüksək xidmət göstərir və bütün bu yüksək xidmət məhz uğur qazanmağa yönəlib. Ən maraqlı məqamlardan biri ödənişsiz məsləhət və müayinə xidmətindən yararlana bilməyinizdir. Bəli, ilkin tanışlıqda, görüşdə bax, bu güzəşlər cütlüklər üçün edilir. Sizin vəziyyətiniz həqiqətən dəyərləndirilir. Amma unutmayın, bu məsələlərdə yaş faktoru çox vacibdir. Yəni, vaxtında uzatmadan, çox götür-qoy etmədən müraciət etməyiniz bəlkə də istədiyiniz bu arzuya evlad sahibi olmağa daha tez sizi qovuşdura bilər. Hal-hazırda telefon nömrələrini də görürsünüz. Yəni, bu mövzu ilə maraqlanan cütlüklər varsa rahat müraciət edib istənilən informasiyanı əldə edə bilərsiniz. Ümid edirik, bax, bu birgə iş birliyimiz həqiqətən nəticəli olacaq və evladsızlıq sizin qismətiniz olmayacaq. İtirilmiş dişin implantla bərpası, əsəbləri sakitləşdirən qilas, sistit xəstəliyinə qarşı məlhəmlər. Reklamlardan sonra Çox Yaşa proqramında. Həyat bizə son dəqiqə qədər onu qorumaq şərti ilə verilir. Uşaqlarda enures. Uşaq altını istadanda bu başlayır, buradan siqnal verir. Yəni, siqnal səsi eşidilən kimi də reflektor olaraq sidik ifrazı dayanır. Kəsilmiş süd vəzinin rekonstruksiyası. Bizim ondan sonraki etabımız gilənin və ətraf toxumanı, yəni areola və nipple-ın dediyimiz rekonstruksiyasıdır. Gül kələmi xərçəngə qarşı. Bax, bu bitki adamı xərçəngdən qoruyur. Qoruyur. Xalq təbabətində enures xəstəliyi. Həkimə getmək istəmirsinizsə, Qurşumovun yanına gedirsiniz. Qurşumov hamısını həll edir. Necə həll edirsiniz? Çox yaşa. Hər şənbə bazar saat 13-də ATV kanalında. Verilişin sponsorları: Pasta del Capitano, Avropanın ilk diş məcunu. İksir Form Drink. Arıqlamağın və formada qalmağın ən asan yolları. Təşkilatı dəstək Cinemet Tüb Bəbək Mərkəzi. Tüb Bəbək ailəsindən körpə müjdəsi. Çox yaxşı bir el məsəli var. Deyir, dişin ağrıyır, çək qutar. Amma sonra məlum oldu ki, bu dişi indi ərəblər çıxardıb yerinə yenidən yerləşdirə bilirdilər. Ancaq sonradan onun yeri mırtıq qalırdı. Belə çox qəribə də bir sözdür, mırtıq qalan. Və əksik dişlər, bir dənə əksik dişin oldu mu, elə bil ki, dişlər və xal düşürdü. Başlayırdı hamısı bir-bir çürməyə. Yəni, gördülər ki, yox, dişi çəkmək o qədər də sərf eləmir. Amma indi axırda yeni bir şey tapdılar. Gördülər ki, bu ərəblər düz eləyirlərmiş. Tutub çıxan dişin yerinə yenidən diş düzəltmək, yəni diş implantologiyası haqqında danışmaq istəyirik bugün. Bəli, və hal-hazırda, yəni ümumiyyətlə buna göstərişlər nədən ibarətdir? Bu cür metodun üstünlükləri nədən ibarətdir? İstərdim ki, qonaqlarımızla birgə bu söhbətə siz də qulaq asasınız. Hal-hazırda Vital klinikadan biz mütəxəssislər dəvət edəcəyik. Bu klinikaya mütəmadi olaraq təşrif buyuran Türkiyəli bir həkimdir. Professor doktor, implantoloq, periodontoloq Aslan Yaşar Gökbüket bizimlə bərabərdir. Aslan Yaşar Gökbüket,
professor, cerrah implantolog, periodontolog. 1982-ci ildə Dicle Universitetinin stomatologiya fakültəsini bitirib. Həmən il İstanbul Universitetinin stomatologiya fakültəsinin periodontologiya kafedrasında təhsilini davam etdirib. 1993-cü ildə dosent dərəcəsi alıb. 1995-1996-cı illərdə London Eastman Dental Hospital və institutunda dəvət əsasında mütəxəssis və tədqiqatçı çalışıb. 1999-cu ildə professor dərəcəsi alıb. Hazırda da İstanbul Universitetinin stomatologiya fakültəsi periodontologiya kafedrasında işləyir. 1992-ci ildən implantların tədbiqi ilə məşğuldur və vaxt aşırı xarici ölkələrdə işləyir. Hoş bulduk. Hoş geldiniz. Merhaba. Hoş geldiniz. Hoş geldiniz. Merhaba. Daha bir qonağımız olacaq, həm də sizin kolleganız belə demək olarsa eyni sahədə ixtisaslanmış mütəxəssis, gənc bir həkim Orxan Abışov bizimlə bərabər. Orxan Abışov 2002-ci ildə İstanbul Universitetinin stomatologiya fakültəsinə daxil olub. 2007-ci ildə İstanbul Universitetini fərqlənmə diplomu ilə bitirib və İstanbul Universiteti stomatologiya fakültəsinin periodontologiya kafedrasında doktorantura təhsilinə başlayıb. 2007-ci ildən professor doktor Aslan Gökbüket ilə bərabər elmi işlərdə iştirak edir. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Yeni dişi çıxartmaq indi sərf edir mi? Yerinə yeni diş qoya biləcəksiniz mi? Evet, şimdi günümüzdə artıq implantoloji bilimsel bir altyapısı olan bir tedavi seçeneği haline geldi. Ama tabii biz hastalarımıza dişlerine iyi bakmalarını istiyoruz. Ama bir kaza nedeniyle, bir kırık nedeniyle veya bir çürük nedeniyle bir dişini kaybettiğinde de onun yerine diş gibi fonksiyon görebilen hem estetik hem fonetik bir başka yapay materyalle yanındaki dişlere zarar vermeden yeni bir diş takabiliyoruz artık. Nedir bunun üstünlükleri? Mesela bu yanaşmanın üstünlükleri. Şöyle üstünlükleri var. Eskiden bir diş kaybedildiğinde o çekilen dişin yanındaki, sağındaki, solundaki dişler sağlam bile olsa orayı doldurabilmek için o dişler küçültülüyordu. Bir ölçü alınıyordu ve oraya bir köprü protezi takılıyordu. Sapasağlam dişlerinizi küçültmüş oluyordunuz. Bu geriye dönüş olan bir şey değil. Şimdi yanındaki dişlere hiç zarar vermeden oraya bir diş koyabiliyorsun. Veya dişsiz olan hastalar, ağzında hiç diş olmayan hastalar o total protezleri çok güçlükle taşıyorlardı. Yemek yerken o gıdalar o protezlere yapışıyordu. Konuşurken ağızlarından çıkıyordu. Geceleri onu çıkartmak zorunda kalıyorlardı. Temiz saklamak. Evet, yani. Saklamak zorunda kalıyorlardı. Bu hem hijyenik açıdan çok iyi bir şey değildi. Şimdi artık bu dişsiz hastalara bile ağızlarına bu protezleri implantlar yardımıyla sabit olarak takıp çıkarılmayacak şekilde yapmak mümkün oldu. Böyle avantajları var. Implant. Siz protez deyirsiniz ama uzun müddet artık protez dişlerden istifadə eden insanların təzədən bak bu metoda gelmeklerini tövsiyə edirsiniz mi? Bu necə nəticələnir ümumiyyətlə? Evet, özellikle protezi kullanma konusunda şikayeti varsa hastanın çok rahatsa onlar kullanmaya devam edebilirler ama hastalarımızın birçoğu özellikle alt çenede protezin yerinden çıkmasını, çiğneme zorluklarından çok şikayet ediyorlar. Çünkü dil protezi devamlı yerinden hareket ettiriyor ve dışarı çıkmasına neden oluyor. Özellikle şikayeti olan hastaları ben implant desteğiyle o protezleri kullanmalarını öneririm. Yani siz bir total protezi neçe dişle əvəz edebilirsiniz? Evet, total protezi. Bunun birkaç tane yolu var. Eğer hasta sadece protezinin çiğnerken veya yemek yerken, konuşurken ağzından çıkmasından şikayet ediyorsa, örneğin alt çenede, sadece iki tane implant koyarak o protezin hareketini bir miktar azaltabilirsiniz. Veya hasta çok genç yaşta dişlerini kaybetti ve genç olduğu için de takıp çıkarılan bir protez kullanmak istemiyorum ben diyorsa, o zaman alt çenede 5 veya daha fazla implant koyarak tamamen sabit bir protez haline getirebilirsiniz. Bu birazcık hastanızın şikayetleri, istekleri ve biraz da ekonomik durumuyla ilgili bir şey. Ama evveler implant koymak çok pahalıydı. Şimdi zannımca evvelki kıymetler kalmadı, öyle değil mi? Yani şimdi de çok ucuz olduğunu söyleyemem açıkçası. Ama evvelki kıymetler yoktu. Ama evet, yani öyle söyleyebiliriz. Şimdi yani bu protez, yani şöyle bir şey. Bir tane protez var. Bu protez ağzınıza takıp çıkarılıyor.
diğeri ağzınızda sabit duruyor. İkisi arasında çok büyük bir fark var. Zaten siz eğer bir hasta olarak ben protezimi takmak, çıkarmak istemiyorum diyorsanız tek şansınız var, o da implant yaptıracaksınız. Ama ben protezim hani ağzımda biraz daha az hareket etsin, işte rahat yemek yiyebileyim, bir şey ısırabileyim diyorsanız daha az sayıda, daha ekonomik bir çözüm yapabilirsiniz. Veya ben protezlerimle çok rahatım, bunlarla hiçbir şikayetim yok diyorsa eski konvansiyonel klasik protezinizi kullanmaya devam edebilirsiniz. Bu birazcık hastanızın şeylerine göre, taleplerine göre yönlendireceğiniz bir konu. Ben arkada müeyyen animasyon kadrları görürüm. Ümumiyyətlə, Orxan, sizden soruşmak istedim. Bu prosedur ağrılıdır mı? Necə başa gəlir? Yəni, prosedur haqda nə deyə bilər? Prosedur lokal anesteziya altında olur. Və ümumiyyətlə, bu implantı yerleştirme süresi 15-20 dəqiqədir tək diş olduğu zaman. Və ameliyyatdan sonraki ağrı da deyə bilər ki, diş çəkimindən çox daha azdır. Yəni, bütün dişlər dəyişirlərsə, yerisinə implant dişlər qoyularsa, bu hamısı bir gündə mi edilən prosedurdur? Ümumiyyətlə, nə qədər müddət davam edir bu? Bilmem, biraz istərdim bu haqda o məlumat verəsiniz. Tək çənə işindirirsiniz, yoxsa alt üst? Alt üst, yəni, alt tamam dəyişirsə. Yəni, çox vaxtı eyni seansda eləmirik. Bütün alt üst çənə tamamən implant olacaqsa, ayrı seanslarda eləyir bu çox vaxtı, xəstəyi də çox yormamaq üçün. Amma deyə bilərik ki, tək çənə ameliyyatı bir saat, bir saat yarım çəkir. Bəzi xəstələrdə uyğun olduğu zaman eyni gündə hətta protezini də taxırıq xəstələrin. Əks göstərişlər barədə nə deyə bilərsiniz? Əks göstərişləri... Belə... Kimə məsləhət deyil bunu etmək? Bunu lokal və ya sistemik olaraq ikiyə ayıra bilərik əks göstərişləri. Sistemik olaraq baxdığınız zaman kontrol altında olmayan xəstəliklər ola bilər. Məsəl üçün, diabet xəstələri şəkərini çox iyi kontrol etmədikləri zaman onlara implantlamaya əks göstərişlidir. Ayrıca ağız gigiyenası çox yaxşı səviyyədə olmayan xəstələr əvvəlcədən o ağız gigiyena alışqanlıqlarını öyrətməmiz lazımdır xəstəyə. Xəstə bunları uygulayandan sonra ancaq implant uygulaya bilərik. Çox sigaret çəkən xəstələr əks göstərişdir. Yəni, gündə bir paketdən daha fazla, bir kutudan daha çox sigaret çəkən xəstələr əks göstəriş olaraq göstərilə bilər. Nə üçün? Bilmək olarmı? Konkret nə üçün? Konkret nə üçün? Sigaret çəkən xəstələr çünki implant ətrafında olan sümüklə birləşməsi üçün o sentiqrasiya edirik ona. Onun olması üçün çox iyi qanlanması lazımdır. Sigaret çəkən xəstələrdə damarlanması çox yaxşı səviyyədə olmur. Onun üçün sigaret çəkən xəstələrdən nə edirik? Çox vaxt 2 ay əvvəldən sigareti buraxdırıb o şəkildə implant uygulaya bilirik. Başqa əks göstəriş dediyimiz zaman diş əti xəstəliyi olan xəstələrdir. Paradontoz dediyimiz xəstəlikdir. O xəstəyə tədavi olmadan implant olmaz. Öncə paradontozun tədavisi olmalıdır, ondan sonra implant uygulana bilər. Hocam, bu işin başarısızlık imkanı var mı? Var, başarısızlık imkanı var. Bir defa kullandığınız implant sistemi zaten geçmiş 10 yıllık istatistiksel bilimsel sonuçları var. Zaten bütün implant sistemlerinde aşağı yukarı üst çenede %3-4 civarında, alt çenede de %2 civarında bir istatistiksel başarısızlık oranı var. Buna ilaveten başarısızlık nedenleri oranın demin saymış olduğu şeylere dikkat etmemek. Yani hastanıza implant yapmak için hastanın uygun olması gerekiyor. Yani işte bu söylediği, Orhan'ın saydığı faktörlerin olmaması gerekiyor ağzında. Bunlar varsa bile bunları önceden bir şekilde çözmek gerekiyor. Ondan sonra implant yere yapmak lazım. Bir de implantın konulacağı yer, alanla ilgili bazı problemler olabilir. Mesela hastanın implant koyacağınız yerde çok kemik erimesi olmuş olabilir. Orada implant koyacak bir alan kalmamıştır. Bu durumda oraya önce bir kemik ilavesi yapıp onun iyileşmesini bekleyip ondan sonra yapmak lazım. Buna benzer hem hastaya bağlı hem koyacağınız bölgeye bağlı bazı başarısızlık şeyleri olabilir. Ama en çok dikkat edilmesi gereken konular Orhan'ın demin bahsettiği konulardı. Onları çözerseniz genellikle çok öngörülebilir, başarılı bir tedavi yöntemi. İmplant ömürlüktü mü yoksa müvekkati? Şimdi implant da aynı diğer bütün her şeyde olduğu gibi
Mesela bir diyabet hastası olduğunuzu varsayın. Doktorunuz size bazı öneriler söylüyor. Diyor ki şöyle besleneceksin. Bu ilacı her gün alacaksın. 3 ayda bir bana geleceksin, kontrol edeceğim. Şekerine baktıracaksın, ona baktıracaksın. Aynı implantta da implantı oraya koyduktan sonra onun günlük bakımı, periyodik olarak doktorunuza gidip şikayetiniz olmasa bile onun etrafını temizletmek, bir kontrol ettirmek, bir röntgen kontrolü yapmak. Bu şekilde eğer siz iyi bakar ve periyodik olarak da doktorunuza düzenli kontrollere giderseniz implantınızı normalde hayatınız boyunca kullanmanız gerekiyor. Teorik olarak böyle. Yani diğer dişleriniz düşebilir ama implantınız diğer dişler düşünce başka implantlar koyup yaptığınız diğer implantla onu entegre edip yeni bir protez yapıyorsunuz hastanıza. Önemli olan şey burada. İnsanlar şöyle düşünüyorlar, bu implant diş değil, bir metal parçası. Dolayısıyla bu diş gibi, buna bakmasak olur. Öyle değil halbuki. İmplant da diş gibi. Neden hazırlanır o materyaller? Titanyumdan yapılan bir materyal. Titanyum biliyorsunuz ortopedik implantlar da aynı materyalden yapılıyor. Yani kalça protezleri, omuz protezleri, diz protezleri gibi. Aynı materyal. Bunlar medikal titanyum. Kemiğe kaynayabilen bir materyal. İmplantlar da çene kemiğine uygulandıktan aşağı yukarı alt çenede 2 ay sonra, üst çenede 3 ay kadar zaman sonra kemiğe tam olarak kaynayabiliyor. Ancak etrafında bir iltihapsal reaksiyon olursa ona bağlı bir kemik kaybı söz konusu olabiliyor. Siz biraz evvel gıdalanmaya fikir vermekten hususi vurguladınız, gıda rasyonu ve birçok şey diğer meseleler ama o cür dişlere kulluk nece olmalıdır? Yani implant dişlere kulluk nece olmalı? Bakım şöyle olmalı. Bir defa implantı yapmadan önce hastanızın ağzına ne kadar baktığını öğrenmeniz gerekiyor. Eğer iyi bakmıyorsa onu düzeltebilecek yöntemleri ona öğreteceksiniz. Eğer hastanın iyi baktığı konusunda ikna olursanız ondan sonra implant uygulamasını yapacaksınız. İmplant uygulamasını bitirip üzerine protezi taktıktan sonra o implantın çevresini özellikle temizlemeye yarayan küçük arayüz fırçaları, diş ipleri, özel diş macunları, bazı belki zaman zaman ağız gargaralarını dönem dönem kullanmak gerekebiliyor. Ama en önemlisi hastanın günlük bakımları yaptıktan sonra yılda 2 veya 3 defa hiçbir şikayeti olmasa bile doktoruna gidip onun etrafındaki profesyonel temizliği yaptırması gerekiyor. Bunu her şey için yapıyoruz aslında biz. Araba aldığımızda nasıl yapıyoruz? Belki biz her gün yıkıyoruz, temizliyoruz falan ama belirli bir kilometreye gelince gidiyoruz, o bakımı servis yapıyor. Biz yapamıyoruz. Aynı dişte, implantta böyle bir şey. Yani sonunda doktorunuza gidip profesyonel temizliğini onun belirli periyotlarla düzenli olarak yaptırmak mecburiyetindesiniz. Bir de ben yani tabii bütün sahalar son zamanlar çok inkişafla ilerli gelir, yenilikler icat olunur. Yani implantoloji sahasında en son yenilikler nedir? Üstünlük veren bak bu meseleye. Artık implantoloji sayesinde artık özünü kanıtlamış bir sistemdir. Yani artık yeni bir yüzey olsun, yeni bir materyal olsun, öyle bir şey söz konusu değil artık. Təcizat baxımından, avadanlıq, ümumiyyətlə iş şəraiti baxımından Vital Klinikada bildiğim kadar implantoloji mərkəzi var. Nedir bu şərait? Biraz o şərait haqqında məlumat verərdiniz. Hal-hazırda Azərbaycanda mən İstanbulda yaşayıram. Bəli. Amma Azərbaycana müəyyən günlərdə gəlim, ayın müəyyən günlərində. Orada artıq xəstələri burak həkimlə bir yerdə konsultasiya eləyirik, tədavilərini eləyirik, gərəkdiyi zamanda ameliyyatlarını eləyirik. Bu şərtlərdən. Siz nələri əlavə edə bilərsiniz? Yəni bizim ortamda şöyle, çalışmaq necədir? Yəni şöyle şeylər əlavə edə biliriz. Yani biz aslında öncəliklə hastalarımıza şeyi öğretmemiz lazım. Yani koruyucu hekim, dişini olabildiği kadar korumasını öğretmemiz lazım. Ama buna rağmen diş kaybediyorsa da böyle implant gibi aslında o dişin fonksiyonlarını tam olarak yerine getirebilen, ne iyi ki aslında. Başka hiç vücuttaki hiçbir implant biliyorsunuz, diş implantları kadar eksik dokunun fonksiyonlarını aynı ölçüde yerine getiremiyor. Yani siz eğer bir ortopedik implant kullanıyorsanız, ben 100 metre koşucusu olurum diyemezsiniz. Çünkü koşamazsınız öyle ama bir diş implantı taktığınız zaman o eksik dişinizin bütün fonksiyonlarını estetik olarak, konuşma fonetik olarak hem de fonksiyonel olarak yerine getirebilme şansınız var. Yani daha yenilik olarak şunu söyleyebilirim. Yenilik de, demeyeyim de yani eskiden bir diş kaybedildiğinde onun iyileşmesini bekliyorduk. Sonra implantı yapıyorduk. 2 ay, 3 ay onun iyileşmesini yeniden bekliyorduk. Sonra protezini yapıyorduk. Ama şimdilerde artık çoğunlukla dişleri çektiğimiz anda hemen implantı da yerine yerleştirip üzerine hemen bir protezik restorasyonu da yapabiliyoruz. Dolayısıyla
hastaların dişsiz kalma süreleri çok daha kısaldı. Sonra bilimsel çalışmalar artık Orhan'ın dediği gibi implantların başarısıyla ilgili artık yeteri kadar elimizde bilimsel kanıt var. Böyle bir şüpheli veya tartışmalı bir konu değil bu. Son derece başarılı uygulamalar. Ama hem hastaya hem hekime üstüne düşen şeyler var. Onları yerlerine getirmemiz lazım. Ama sohbetiniz zamanı siz esas meseleleri vurguladınız. Öyle bununla başladınız ki yeni zamanında dişlere düzgün qulluq eləmək lazımdır. Bunların sağlam olması evet. üçün çalışmak lazımdır. Ve tabii ki daha sonra dikkat eləmək lazım. Biz size teşekkürümüzü bildiririk. İçinizde uğurlar diləmək istəyirik. Ve xat atmak istəyirik ki hal-hazırda qonaqlarımız Vital klinikada da mütəmadi olarak yani çalışan Profesör Doktor Aslan Yaşar Yaşar Göküget ve aynı zamanda onun kollegası Orhan Abışov idi. Diş qulluğu mövzusunu devam ettirerek daha bir maraqlı məlumatı söylemek istedim. Biz yeniliklerden danıştık. Aslında son illerin en büyük yeniliklerinden biri İtalya'da baş verdi. Yani söhbət Pasta del Capitano ve məhsullarından ve özellikle Yeroko molekulasının icad olunmasından getdi. Bak bu Yeroko molekulu, yani bu pasta ve aynı zamanda ağardıcı sistemde mövcud olan hemen bu oksigen dişlerin ağardılmasında yani size köməkçi olur. Prosesi daha da sürətləndirir və istənilən ləkələrlə həqiqətən yəni hətta protez dişlərdə mövcud o müəyyən ləkələr və sarılıqla mübarizə aparmağa kömək edəcək bu yeni məhsullardır. Mən özəlliklə Pasta del Capitano Oxaktiv haqda danışmaq istəyirəm. 12 saat ərzində öz effektivliyini qoruyub saxlayan bir pastadır. 99% diş ərpini əritir və 4 həftə istifadə etdikdən sonra tam ağardıcı effekt əldə edə bilirsiniz. Aktiv oksigenin təsiri dişi minasını zədələmir, əksinə mina möhkəmlənir və müdafiə olunur. Formulanın tərkibində mikrogranulalar var və bu diş ərpini dərindən və bütünlüklə təmizləməyə kömək edir. Dişlərin ehtiyatlı təmizlənməsini təmin edir və damaq xəstəliklərinin profilaktikasında həqiqətən çox effektli təsir göstərir. Daha sonra evdə mən onu hətta profesional belə deyək də ağartmaya yəni oxşar görürəm. Yəni ağardıcı sistem pasta Kapitanı Oxaktiv təbii ki üsulundan da istifadə edə bilərsiniz. 14 gün ərzində hər gün yarım saat buna vaxt sərf edərək siz dişlərinizin daha bəyaz olmasını və biraz öncə dediyim kimi həmin o molekulanın, oksigenin müsbət təsirini görə bilərsiniz. Ağardıcı sistemə həmçinin də xüsusi həssas ağardıcı qarqara da aiddir və ümumiyyətlə bu effekti əldə etmək üçün siz whitening diş fırçasından istifadə edə bilərsiniz digər yerlərdə. Yəni diş təmizləyə bilmədiyiniz hallarda profilaktik ümumiyyətlə üsul olaraq hətta whitening saqqızından da yararlana bilərsiniz. Avropa qanunlarına riayət edilərək, yəni hazırlanırlar bu məhsullar. Hər zaman üstün xammal istifadə olunur və bəzi digər brendlər kimi, yəni başqa ölkələrdə istehsal olunmur. Yəni İtaliya markasıdır, İtaliya brendidir və yalnız İtaliyada müəyyən o kliniki sınaqlardan keçdikdən sonra, yoxlandıqdan sonra satış çıxarılırlar və nə yaxşı ki artıq Azərbaycanda da Pasta del Capitano məcunları var və onlardan yararlanıb daha bəyaz təbəssübə sahib olmaq olar. Hər zaman arıqlamanın ən asan üsulu olaraq tanıtdığımız iksir form drink haqda demək istəyirəm. Yəni bu dəfə bir qədər fərqli tərəflərini sizə tanıtmaq istəyirəm. Ümumiyyətlə faydaları və istifadə sahələri haqda. Yaşıl çay, onun tərkibində olan bax bu ekstrakt yaxşı xolesterolun səviyyəsini yüksəltməyə sizə kömək edəcək. Əksinə pis xolesterolun səviyyəsini azaldaraq ümumiyyətlə tarazlığın qurulmasına kömək edəcək. Eyni zamanda tərkibi polifenollarla zəngindir və bunun sayəsində yağların bədəndə yığılmadan atılması həyata keçirilir və bu da arıqlanmanız üçün təkan verir. Antioksidant və qocalma təsirini gecikdirir. Bax, bu xüsusiyyətləri də iksir form drinki seçmək olar. Xərçəng riskini azaldır. Onun belə deyək, tərkibində olan maddələr xərçəng hüceyrələrinin inkişafının qarşısını almaq təsirinə malikdir və
ağız kokusu bu problemi ilə yaşayırsınızsa, hətta bu problemi də aradan qaldırmağa sizə kömək edəcək. Amma unutmayaq, onun tərkibində L-karnitin var. Bu, yağları əridərək enerjiyə çevirməyə kömək edən bir maddədir və təbii ki, yaşıl çay bütün bunlar birlikdə çox güclü təsir edərək qısa bir zamanda forma düşməyinizə, ümumiyyətlə arıqlamanıza ümid edirəm kömək edəcək. Amma unutmayın, aktiv həyat tərzi və doğru, sağlam həyat tərzi də bütün bunlarla paralel olmalıdır. Xanımlar, yenə də özəl günlərə toxunmaq istəyirəm. Yəni, xüsusi müdafiə sizdə inam gücünü daha da möhkəm edir. Bax, bunun üçün Always Ultra bezləri var. Yəni, xüsusi günlərdə onlardan yararlana bilərsiniz. Təbii ki, ifrazata uyğun siz seçimlər edə bilərsiniz. Yəni, daha az olduqda Always Ultra Light bezlərinə müraciət edin. Always Ultra Normal Plus daha möhkəm, daha güclü müdafiəni təmin eləmək üçün, yəqin ki, bu həm də aktiv həyat tərzi sürən xanımlara uyğun olar. Always Ultra, bax, Super Plus bezləri yəqin ki, uyğun olacaq və gecə yatanda rahat yatmaq üçün, heç bir diskomfort yaşamamaq üçün Always Ultra Night bezlərini sizə tövsiyə edirik. Biz etmirik bunu, bunu Azərbaycan ginekoloqları ümumiyyətlə tövsiyə edir, yeganə tövsiyəsidir və xüsusi həssas xanımlar üçün Always Ultra Platinum bezləri var. Ümumiyyətlə, qeyd etmək istəyirəm ki, yeni yəni Always Ultra bezlərinin özəlliyi odur ki, onların dalğavari belə deyək, dalğavari bir quruluşu var və dəliklər daha böyükdür və bu dəliklər təbii ki, mayeni içinə daha çox, daha yaxşı hopdurur. Bu da sizə quruluq hissi bəxş edir və unutmayaq ki, onun tərkibində xüsusi granulalar var. Bu granulalar mayenin gelə çevrilməsinə səbəb olur və gel olduqda artıq maye təzədən o delikdən çıxa bilmir. Bütün bunlar sizin maksimum komfort yaşamağınız üçün düşünülmüş məqamlardır və unutmayaq, Always Ultra ginekoloqların yeganə tövsiyəsidir. Əsəbləri sakitləşdirən GLAS, sistit xəstəliyinə qarşı məlhəmlər. Reklamlardan sonra Çox Yaşa proqramında. Həyat bizə son dəqiqə qədər onu qorumaq şərti ilə verilir. Uşaqlarda enures. Uşaq altını istadanda bu başlayır, buradan signal verir. Yəni, signal səsi eşidilən kimi də reflektor olaraq sidi ifrazı dayanır. Kəsilmiş süd vəzinin rekonstruksiyası. Bizim ondan sonraki etabımız gilənin və ətraf toxumanı, yəni areola və nipple dediyimiz rekonstruksiyasıdır. Gül kələmi xərçəngə qarşı. Bax, bu bitki adamı xərçəngdən qoruyur. Qoruyur. Xalq təbabətində enures xəstəliyi. Həkimə getmək istəmirsinizsə, Qurşumovun yanına gedirsiniz. Qurşumov hamısını həll edir. Necə həll edirsiniz? Çox yaşa. Hər şənbə bazar saat 13-də ATV kanalında. Verilişin sponsorları: Pasta del Capitano, Avropanın ilk diş məcunu. İksir Form Drink, arıqlamağın və formada qalmağın ən asan yolları. Təşkilatı dəstək Cinemed Tüb Bəbək Mərkəzi. Tüb Bəbək ailəsindən körpə müjdəsi. Biz hər zaman qida bölümünə başlayarkən, yəni toxunduğumuz hər hansı bir məhsulun, ərzağın müsbət cəhətini mən özəliklə vurğulamaq istəyirəm, bununla başlamaq istəyirəm. Amma bugün bir qədər psixoloji amildən danışacağım. Artıq bu çoxdan sübut olunub, yəni insanların qidasına görünün xarakterində müəyyən edirlər və sizə deyim ki, bugün toxunduğumuz GLAS yiyən insanlar Amerikalı psixoloqlara görə çox xeyirxah insanlar olurlar, çox yumuşaq insanlar olurlar. Hətta deyilənlərə görə onlar bunu sevirlərsə, yəni daim onların belə uşaq qalma ehtimalı, yəni uzun müddət uşaq kimi olurlar. Bax, belə bir xoş məqamdan başlamaq istədik bugünkü qida bölümümüz. GLAS-dan hər şey eləmək olar. GLAS-ın mürəbbəsi var, kompotu var. Düz GLAS-ın kompotunu mən xoşlamıram, çünki çox şəkərli olur, amma mürəbbəsi çox yaxşıdır. GLAS deyəndə GLAS Azərbaycanda çox yayğın olan bir meyvədir. Elə vətəni də Azərbaycan olmasa da bizim regiondur. Bir də ki, Skandinaviyada müəyyən ölkələr, məsələn Danimarka, orada da bunu yetişdirə bilirlərmiş, amma əsasən Aralıq dənizi sahillərində və əsasən də Anadoluda. Hətta GLAS haqqındakı ilk tarixdə çıxan məlumat bizim bildiyimiz Trabzon bölgəsinə gəlir. O vaxt Pont dövlətində Herodot bunun haqqında yazır ki, bəs orada belə-belə meyvə var, orada belə bunun festivalını keçirirlər, belə eləyirlər, elə eləyirlər. Həqiqətən də bugün, indi bu dəqiqə o şəhərin adı və GLAS-ın adı da elə, çereşli sözü də o şəhərin adından gəlir və o şəhər də bugün müasir Türkiyədə
Giresun şəhərinin biraz daha şimalında yerləşən bir antik bir şəhər imiş. Bəli, mövzumuz Gilasdır və Azərbaycanda da bu ta qədimdən bilinir. Gilasın tarixinin 5000 ilə gedib çatdığını söyləyirlər və bugün o qədər Gilas növü var ki, Gilasın nəyə yaxşıdır? Gilasın o yaxşıdır ki, Gilasın çox gözəl dadı var. Yəni, inanın ki, elə meyvə var ki, oturursan bir dənə yersən, iki dənə yersən. Hətta almanı belə çox yemək olmur ki, yəni iki dənə yeyəndən sonra bəs salam, getmir. Siz amma demədiniz, dediniz mürəbbə və s. amma qısırğa düzəltmək olmanı söyləmədiniz, doktor. Çoxluqda biz sevirdik onu, qısırğa düzəltmək. Valla, onu söyləyim ki, siz necədir, bu kompromat yığmaq yaxşı deyil, amma bugün sizin Azərbaycan cəmiyyətində tanıdığınız bir çox insanların mən qulağında Gilasla şəkilləri var. Yəni, əgər bir şey olmasa, mən bunları açıqlaya bilərəm buradan. Yəni, onlar sir olaraq qalır. Amma əlbəttə ki, Gilasın bir də çox gözəl bir şey vardır. Belə alırdıq, belə qulağımızda taxırdıq, belə var, nə gözəl sırğa kimi. İndi güya də baxırdıq ki, qızlarda var, nə bilim, anamızda var. Sonra nənələrimizdə belə yekə belə şeylər olur, sırğalar olurdu, altında aypara kimi. İndi biz də qulağımızı ondan taxırdıq. Əlbəttə, biz oğlan uşağı idik, amma oynayırdıq da. Mən bir də uşaq vaxtı bizim gilas ağaclarımızı çox xoşlayırdım. İnanın ki, kəndə gedəndə mütləq gedib birinci o gilas ağaclarına baxmaq istəyirdim. Və bir gün onları budamışdılar, kevim çox pozulmuşdu. Amma Allahdan budandığı yerdən təzdən çıxdı. Gilas ağacı niyə xoşdurdur? Həqiqətən də uşaq... Bəli, uşaqlıqdan həqiqətən çox gözəl vurguladı. Gilas deyəndə həmişə yadıma uşaqlıq düşdü yəni. Belə heç belə böyük vaxtı gilas belə yadıma düşmədi. Gilasın həqiqətən çox gözəl bir dadı var. Bunun ümumiyyətlə gilas belə baxanda bizim bildiyimiz bir çox meyvələrlə, məsələn, lap belə gavalı ilə qohumdular bunlar. Qoşa ləpəlilər sinifinə girirlər. Amma bunun hətta bir belə bir əmsoğlu mu deyim, qardaşı mı deyim, turş gilası var. Buna albalı da deyirlər. Onun dadı biraz daha belə turşu olur, amma biz buna məsələn o bölgədə yəni bizim Azərbaycan bir çox yerində buna şirin gilas deyirlər, o birisində turş gilas deyirlər. Gilasın tərkibində bir çox turşular var. Bu turşular əsasən alma turşusu var, kəhraba turşularından çox var və bu turşular müəyyən şəkildə insan üzərində təsir göstərir. İndi deyəcəksiniz ki, hər kəs bu biz niyə verilişimizə xalq təbabətini gətiririk, mütləq oradakı otlardan, meyvələrdən danışırıq və sonra da bildiririk ki, əşi, bunların elmi araşdırması yoxdur. İnanırsız, bu son illərdə o qədər dəyişiklik baş verməyə başladı. Mən də hələ bu verilişlə əlaqədar bəzən girirəm PubMed-ə ki, bütün bugün dünyanın tibb elminin ürəyi PubMed-də atır. Siz də bir şey axtaranda girib PubMed-dən baxa bilərsiniz. Düzdür, oradan adi vətəndaş bir şey başa düşməz, çünki məlumatlar çox elmidir. Bax, bugün PubMed-də artıq gilas haqqında da məqalələr çıxmağa başladı. Nə üçün? Gilasın iki dənə əsas xüsusiyyətin üzərində dururlar. Gilas nəyə xeyri imiş? Gilas əlbəttə insanı xoşbəxt edir. O mənada bir növdə bizim bildiyimiz çiyələyə oxşuyur, təsiri də ona oxşuyur. Ancaq əsas bunun üzərində deyil, iki dənə əsas maddənin üzərində dururlar. Birincisi, gilasın ürək-damar sistemi üzərindəki təsiri. Bəli, gilasla aparılan araşdırmalarda ki, bunları siçanların üzərində aparırlar. Siçanlarda sünnior olaraq ateroskleroz yaradırlar. Yəni, onların damarlarını kirəşləndirirlər ki, bunlarda infarkt, insult, nə desən baş versin. Sonra bunların birinə gilas kompotu çizdirirlər, o birisində gilas kompotu çizdirmirlər və onu ispat edirlər ki, gilas kompotu içən və ya onun da sıxılmış suyunu içən siçanlarda bu ateroskleroz itib gedir. Amma bunu içməyən siçanlarda isə o ateroskleroz qalır. Yəni, bu bir şəkildə, elmi şəkildə gilas tərkibindəki hansısa maddənin və ya maddələrin topluluğunun ürəkdə və damarlarda pis yağların azaldılması, yaxşı yağların artırılması və dolayısıyla ateroskleroz plaklarının və ya kardiologların belə xoşladığı kimi biləşqalarının əridiyi ispat olunub. İndi qaldı bunun səbəbini tapmaq. Nə üçün? Gilasın tərkibindəki hansı maddə bu şəkildə təsir göstərir bunu tapmaq. İkincisi isə gilas çox maraqlıdır. Biz o qədər danışmışıq ki, həmişə biz də bax bu parlaq meyvələrdən misal gətiririk ki, bunların tərkibində müxtəlif maddələr var, sizi xərçəngdən qoruyurlar. Bu maddələrin nədənsə belə rəngi onlardan da parlaq olan gilasda da olduğu aşkar olunub. Yəni, bax, bu gilasın tərkibində də xərçəngdən qoruyan maddələr aşkar olunub ki, biz bunlara antioksidanlar deyirik. Məsələn, siz dediyiniz kimi müəyyən qidalar yeyirsiniz və ya götürürsünüz, çox gözəl bir kotlet qızardırsınız və ya kebab pişirirsiniz. Amma biraz çox qızardırsınız da. İndi insanlar var ki, fikir vermişsiniz mi? Avropada gedirsiniz, ət qızartması verirlər. Sizə soruşurlar, qanlı və ya qansız. İndi Avropalılar, deyəsən, bizdən daha ağırlıdır. Nə qədər çox pişmiş olsa ət və ya hər hansı bir başqa maddə, onun tərkibində xərçəng əmələ gətirən müəyyən hüceyrələr və maddələr meydana gəlir. Siz də onları yeyirsiniz, sizə
ləzzət eləyir. Hətta gedib belə öyünərək deyirsiniz ki, mən məsələn 2 şiş kebab yedim. Amma bilmirsiniz ki, siz bu kebabla birlikdə müəyyən xərçəng əmələ gətirən maddələri qəbul etdiniz. Onların təsirini necə ortadan qaldırırsınız? Yanına kələm yeyirsiniz, yanına pomidor yeyirsiniz. Bir də gilas yemək olar. Gilasın elə bir təsiri var imiş, düzdür. Bunu hələ qandakı yağların üzərindəki təsirini ispat elədikləri kimi ispat eləyə bilməyiblər. Əlbəttə, gilasın tərkibində çoxlu vitamin də var, mikroelementlər var, makroelementlər var. Məsələn, bu bir düşkün düşmüş, vitaminlərdən əksik qalmış bir insanın bədən depolarını doldurmaq üçün çox gözəl, mövsümlük bir təzə yeyilən bir meyvədir. Bəli, gilasın mövsümü çox qısadır, təqribən 3 həftə çəkir, ancaq sonradan gilasdan, gilas gətirəndə də maşallah çox bol gətirir. Bundan kompot pişirirsiniz, mürəbbə pişirirsiniz. Bir də mən başa düşmürəm, gilas əzməsi deyə bir şey var. Bu gilasın tərkibində 25% şəkər var. Hələ bir də utanmaz-utanmaz bunun üzərinə qənd qoyurlar, əzməsini düzəldirlər. O, bir vaxtlar bir şey danışırdılar. Bizim məşhur aktrisalardan birisi Kürdəmirə gedir yay vaxtı. Baxır ki, orada bir dənə qaz məşəli yanır. Deyir, of, deyir, onsuz listədə hələ bunlar bir də burada məşəl yandırırlar. İndi gilas onsuz da şirindir, 25%-ə qədər şəkəri var, hələ biraz da şəkər ala verirlər üstünə. Qənd niyə görə ala verirlər ki, qənd şirin olsun. Ha, qənd şirinə, yəni qəndi şirinləşdirmək üçün gilas ala verirlər. Ay, ay, mən də mən sizə deyim ki, Çox Yaşa jurnalının, yəni məhz 4-cü buraxılışı, ilk yay buraxılışımızdır. Orada da gilə meyvələr haqqında biz ətraflı məlumat vermişik ki, bizim oxucularımıza. Çünki özəlliklə vurgulamaq lazımdır ki, gilas yayın ilk gilə meyvələrindən biri olduğu üçün onu və digər həqiqətən çox sevilən gilə meyvələrin faydası haqqında siz yeni buraxılışımızda tanış ola bilərsiniz. Siz nələri əlavə edə bilərsiniz Vasif doktorun dediklərinə? Mən yaxşı tərəflərini danışdım, pis tərəfləri qaldı sənə. Gilası hələ qədim yunanlılar, bizim eradan qabaq, becərilirdilər. Gilasın tərkibində vitamin A, vitamin B, C, vitamin B, çoxlu miqdarda kliçatka var, ona görə mədə bağırsaq üçün çox faydalıdır. Qəbizlik üçün, spastik kalit zamanı bunu istifadə etmək çox faydalıdır. Provitamin A və beta-karotin qocalma prosesinin qarşısını alır, ona görə kosmetologiyada çox geniş istifadə edirlər. Məsəl üçün, gilası əzirlər kevzilərin qarşısını almaq üçün və insanın dərisi həmişə tərəvətli olur, parlaq olur. Çəkmək lazımdır, 20 dəqiqədən sonra ilıq su ilə yumaq lazımdır və bu əməliyyətdir həftədə 2-3 dəfə təkrar etmək lazımdır 20 gün ərzində kevzilərin aradan qaldırmaq üçün. Ondan başqa, gilasın tərkibində olan kumarin qanı durutdur, qan dövrünü bərpa eləyir, aterosklerozun qarşısını alır və tromboların əmələ gəlməsinin qarşısını alır. İmmuniteti qaldırır, ürəyi tənzimləyir, ürək fəaliyyətini tənzimləyir, ürək əzələsini möhkəmləndirir, xolesterini xaric eləyir. Bundan başqa, gipertoniyadan əziyyət çəkən insanlar heç olmasa gündə 250 qram gilas istifadə etməlidirlər. Podagra, artrit, revmatizm zamanı heç olmasa 15-20 ədəd gilas istifadə etmək məsləhətdir. Tərkibində olan, əlbəttə ki, bu bayaq da mən demişəm ki, kliçatka insanın orqanizmi üçün çox faydalıdır və mədə bağırsaqla əziyyət çəkən insanlar, bu xəstəlikdən əziyyət çəkən insanlar dönə-dönə istifadə etməlidirlər. Yəni ki, fürsətdən istifadə eləməlidirlər. Çünki iyul ayında əsas olur və iyul ayına qalırmış. İyul ayına qalır. Bəli, bu yəqin Qusar Bəydə qalar. Qusar, yox, Qusar zonasında bir balaca gec yetişir və iyul ayında, yəni ki, Qusar xaçma zonasında və ən ləzzətli, həqiqətən ən belə faydalı, ən ətirli Quba xaçmaz Qusar zonasında. Bir də ki, Dağıstanda mən özüm görmüşəm və şahid olmuşam ki, bu boyda gilas yetişdirirlər. Ərik boyda, bu boyda, yəni ki, bu boyda, bu ərikdir. O Dağıstana bizi də dəvət edərlərmi görəsən? Yəni, yoxsa orayla qohum olmaq mı lazımdır? Mütləq, mütləq. Şəkərini çox zəngindir, şəkərli cəbiyyət zamanı istifadə etmək məsləhətdir. Qədər, xalq təbabətində yarpağından və s. istifadə edirlərmi? Nə üçün istifadə edirlər? Həm gilanarın yarpaqları istifadə edirlər və həm də sapları. Sapların, bəli. İstifadə həm də ki, duzları xaric etmək üçün
çox geniş istifadə edirlər. Yəni ki, böyrəkdən duzları xaric etmək üçün. Bayaq da mən demişəm ki, podagra, revmatizm, poliartrit zamanı bunu istifadə etmək. Yəni ki, sapları haradasa 50 qram bu saplardan qurudulmuş şəkildə də olar. 50 qram saplardan 2 stəkan qaynanmış ılıq suyu ilə dəmə qoyub çay kimi dəmləmək, qaynama dərəcəsinə qədər 1 saat saxlamaq, süzüb və yarım stəkan gündə 3 dəfə içmək məsləhətdir. Unutmayın, bu qida bölümümüz idi. Biraz sonra məlhəm bölümündə sizinlə görüşəcəyik. Mən isə bir faydalı, özəliklə arıqlamaq istəyən xanımlar üçün məlumat söyləmək istəyirəm. Söhbət X-Ear Form Drink-dən gedir. Arıqlamağın ən asan yollarından biri məhz bu içkidən keçir, hörmətli tamaşaçılarımız. Limon və yaşıl çay ekstraktlı, bax bu içkinin tərkibi haqda sizə məlumat vermək istəyirəm. Yəni, istənilən arıqlamaq üçün olan vasitələri qəbul etmədən qabaq, mən bir daha bunu vurgulamaq istəyirəm ki, tamaşaçılarımız çalışmalıdırlar ki, aktiv həyat tərzinə özəliklə fikir versinlər, yəni bir qədər lazımcı idmanla məşğul olsunlar və yaxud da daha çox hərəkətdə olsunlar və qidalanmağa da təbii ki, fikir vermək lazımdır. Bütün bunlarla yanaşı X-Ear Form Drink yəqin ki, daha effektiv bir təsir göstərəcək. Mən qeyd edim, yəni onun tərkibi ilə maraqlananlar sadəcə bu qutunun üzərində Azərbaycanca olan yazını oxuya bilərlər. Tərkibində 5%-lı yaşıl çay ekstraktı var və L-karnitin, 1 qram L-karnitin çox faydalı bir maddədir və qeyd edim ki, ümumiyyətlə, gündəlik dozası 2 qrama qədərdir. Yəni, əgər 2 qutu gün ərzində bax bu, yəni qutudan, yəni içkidən içsəniz, düşünürəm ki, kifayət eləyəcək. Yaşıl çayın rolu qaraciyərdə yağ metabolizmi tezləşdirir və kökəlmənin qarşısını alır. L-karnitin isə yağları əridərək enerji çevrilməsini təmin edəcək və diyetlə, məşqlə yanaşı müntəzəm içiləndə bir ayda yağlardan, iki ayda isə selülitdən azad ola biləcəksiniz. Bax, bu yaşıl çox xoş rəngdə olan qutunun tərkibində həqiqətən içində çox yəni, həm də datlı içki var. Düşünürəm ki, onun qısa bir zamanda qəbulu istənilən nəticəni əldə etməyə sizə kömək edəcək. Bir az da zərif təbii müdafiə haqqında danışmaq istəyirəm. Hörmətli xanımlar, bu yenə də sizə aid məlumatlar olacaq. Ümumiyyətlə, orqanizmin sağlamlığı üçün vacib olan daha bir məsələ məhz şəxsi gigiyenadır. Xüsusi olaraq qadınların intim gigiyenasından indi danışmaq istəyirəm. Bu məsələyə maksimum qayğı göstərmək və xüsusi qaydalara riayət etmək lazımdır. Yəqin ki, xanımlarımızın intim gigiyenada nələrin doğru olub-olmadıqları haqqında müəyyən məlumatları var, amma bir məqamı xüsusi vurgulamaq lazımdır ki, gigiyenanı gerçəkləşdirərkən seçilən vasitələrə yəni, çox fikir vermək lazımdır ki, onlar uşaqlıq yollarının mikrofolası və ümumiyyətlə səlikli qişasını pozmasınlar və müəyyən fəsadlar yaşamasınlar. Gigiyenik vasitə kimi qəbul etdiyimiz məhsullar xanımların intim gigiyenası üçün hətta zərərli ola bilər. Bax, bunu təbii ki, düşünərək, yəni biz sizə ən üstün, ən keyfiyyətli məhsulları təqdim etmək istəyirik. Doktor Çikarelli, biz onun haqqında danışmışdıq. Pasta Di Capitano'nun ümumiyyətlə yəni üzə çıxmasına səbəb olan bu kəs digər sahələri də araşdırmış və minimum mənfi təsiri olmayan maddələrdən ibarət məhsullar ərsəyə çıxmış və bu məhsullar arasında qadınların intim gigiyenası üçün də faydalı olan vasitələr var. Hal-hazırda gördüyünüz kimi bu intim yəni geldir, eyni zamanda yuyunma üçün vasitədir və intim salfetlərdir. Bu xüsusi formulu maksimal keçiriciyi olan yüksək effektiv vasitələrdir. İntili yuyunmaq üçün vasitələrin və intim gigiyenik salfetlərin üzərində aparılan testlərin effektiv nəticələrini İtaliyanın ən məşhur Akuşer və Ginekologiya İnstitutunda təsdiq ediblər. Dəridə və selikli qişada dəyişiklik yaratmırlar. Dəri və selikli qişanın qurutmurlar və əksinə bu yaranan quruluğun qarşısını ala biləcək və dərini zədələmədən yəni istifadə edə biləcəyiniz uyğun intim gigiyenik vasitələrdir. İntili gigiyenik vasitələr, onların tərkibində aktiv maddələr, konservantlar və yaxud da boyaq maddələri yoxdur. Yəni, tam olaraq təhlükəsizdir və təbii lipid bariyerini və selikli qişanı dəyişə bilən hər hansı bir maddələr də daşımırlar. Yəni, bir daha qeyd edim, zərif, təbii bir müdafiədir qadın orqanizmi üçün.
Həyat bizə son dəqiqə qədər onu qorumaq şərti ilə verilir. Uşaqlarda NRS. Uşaq altını istadanda bu başlayır, buradan siqnal verilir. Yəni, siqnal səsi eşidilən kimi də reflektor olaraq sədi ifrazı dayanır. Kəsilmiş süd vəzinin rekonstruksiyası. Bizim ondan sonraki etabımız gilənin və ətraf toxumanı, yəni areola və nipple dediyimiz rekonstruksiyasıdır. Gül kələmi xərçəngə qarşı. Bax, bu bitki adamı xərçəngdən qoruyur. Qoruyur. Xalq təbabətində NRS xəstəliyi. Həkimə getmək istəmirsinizsə, Qurşumovun yanına gedirsiniz. Qurşumov hamısını həll edir. Necə həll edirsiniz? Çox yaşa. Hər şənbə bazar saat 13-də ATV kanalında. Verilişin sponsorları: Pasta del Capitano, Avropanın ilk diş məcunu. İksir Form Drink, arıqlamağın və formada qalmağın ən asan yolları. Təşkilatı dəstək Cinemet Tüb Bəbək Mərkəzi. Tüb Bəbək ailəsindən körpə müjdəsi. Hörmətli evlad sahibi olmaq istəyən ailələr, ekranda da gördüyünüz kimi 909 nömrəsi həqiqətən bax bu məsələyə istəyinizə bir qədər də yaxınlaşmanıza kömək edə biləcək bir nömrədir. Cinemet Tüb Bəbək ailəsindən körpə müjdəsini siz də eşidin. Hər halda biz də bax bu məsələdə hər hansı bir iştirakımızla yalnız sevinə bilərik. Artıq uşaq sahibi almaq mövzusunda müəyyən tibbi köməyə və müalicəyə ehtiyac duyursunuz və yaxud da müəyyən müalicələr, yanaşmalar heç bir nəticə verməyibsə, yenə də siz məhz yardımçı nəsil artırma texnologiyalarına müraciət edin. Daha doğrusu, bax, bu sahədə çalışan və artıq uzun illərdir bu işin peşəkarı olmuş, Türkiyədən yəni, təşrif buyurmuş bir komanda Bakıda çalışacaq. Qeyd edim ki, İstanbul Cinemet Tüb Bəbək Mərkəzi və Baku Medical Plaza-nın əməkdaşlığı nəticəsində açılıb bu mərkəz. Cinemet Baku Medical Plaza Tüb Bəbək Mərkəzi adlanır və burada yardımçı nəsil artırma texnologiyaları ilə təcrübəli türk həkimləri məşğul olurlar. Türkiyə və dünyanın modern klinikalarında mövcud olan şəraitlə siz tanış ola bilərsiniz. Ümumiyyətlə, lazımı yəni yüksək səviyyəli avadanlıqlar, personal işçi heyət və həmçinin də laboratoriya şəraiti ki, bu məsələdə həqiqətən çox böyük rol oynayır. Bütün bunları vəhdət şəkildə məhz sizin yəni uğur əldə etmək mənim üçün həyata keçirirlər və maraqlıdır ki, ilkin tanışlıq üçün ödənişsiz bir görüş təyin olunur. Müəyyən hətta müayinələr də ödənişsiz əsasda aparıla bilər. Ümid edirik ki, bax sizdən yəni gələn bir belə deyək də istək, eyni zamanda güc, həvəslə bərabər bütün vəhdət şəkildə aparılan işlər nəticə verəcək və tezliklə siz öz balanızı qoynunuza basa biləcəksiniz. Tüb bəbək ailəsi hər halda bütün bunlar üçün əlindən gələni edəcək. Biz isə məlhəm bölümünə keçid alırıq və bir qədər neytral. Bugünkü mövzularımızdan neytral bir mövzuya toxunuruq. Çünki həqiqətən bununla bağlı bizə çox müraciətlər olur və tamaşaçılarımızı tristit məsələsi maraqlandırır. Bu qış mövsümü çox şaxtalı keçib və çox insan əziyyət çəkir bu xəstəlikdən, sidik səsinin iltabı cistit. Əziz tamaşaçılar, sizdən çox xahiş edirik. Çox diqqətli olun, yazın, qeyd edin, istifadə edin. Sizə lazım olacaq araq, araq 200 qram, zeytun yağı 200 qram, bal 200 qram və limon şirəsi 200 qram. Siz bu 4 komponenti bir yerdə qarışdırırsınız, şüşə qabda saxlayırsınız və bir xürək qaşığı gündə 3 dəfə istifadə edirsiniz. Əziz tamaşaçılar, zeytun yağı biz sizə məsləhət edirik. Borges zeytun yağı Kataloniyada müasir texnologiya ilə istehsal olunmuş 100%-li birinci sıxılmadır və soyuq sıxılmış zeytun yağı, hansı ki insana əks göstərişi vermir və 3 yaşından sonra insan bunu qəbul edə bilər. Yeyana dünyada məhsuldur, hansı ki əks göstərişi vermir. Bunun bir dənə əks göstərişi odur ki, bir stəkandan artıq gündə istifadə etmək olmaz. Ona görə sizin ailədə bu yağ mütləq olmalıdır və siz bunu həm qida kimi, həm dərman kimi hər gün istifadə etməlisiniz. Fərqi yoxdur, hansı xəstəlik olursa olsun, qida rasionunda biz sizə çox məsləhət edirik bunu istifadə etməyə. Doktor, mənə gəl ki, mən sizdən dərs almalıyam, ümumiyyətlə, məhsulların təqdimat məsələsində, çünki sizdə bu çox yaxşı alınır.
Çok sağ olun. Bundan başka size lazım olacağı göğerti, ceferi. Ceferi götürürsünüz yarım kilo, kötüklü olsa daha yakışıdır. Siz göğertini götürürsünüz, hırda hırda doğruyursunuz. Ya da ki et çeken maşından geçirdirsiniz. Əlavə 2 ədəd limon şirəsi, ya da ki limonu siz et çeken maşından keçirdirsiniz və qarışdırandan sonra əlavə 100 qram bal qatırsınız, şüşə qaba yerləşdirirsiniz və sərin yerdə saxlayırsınız. İstifadə qaydası 1 xörək qaşığı gündə 3 dəfə yeməkdən qabaq. Sidik səsində ağrı zamanı nə etmək lazımdır? Siz götürürsünüz qovurulmamış bal qabaqdumu, təxminən 60 ədəd qabıqdan ayrılırsınız və yeməkdən qabaq çiy şəkildə istifadə edirsiniz. Sidikdə qan görsənsə və sidik ağır xaric edəndə nə etmək lazımdır? Siz götürürsünüz 1 stəkan bal qabaqdumu, yenə deyirəm ki, qovurulmamış çiy. Qabıqdan ayrılırsınız, ya da ki, üyüdürsünüz, ya da xırda-xırda doğrayırsınız, ya da ki, ət çəkən maşından keçirdirsiniz. 1 stəkan bal qabaqdumu, 3 stəkan su ilə dəmək qoyub, qaynama dərəcəsinə çatan kimi kənara qoyub, 1 saat saxlamaq və gün ərzində içmək lazımdır. Yəni ki, 1 stəkan gündə 3 dəfə yeməkdən qabaq. Yəni ki, yenə təkrar edirəm, qan sidikdə görsənsə və sidik xaric, yəni ki, çətinliklə xaric olanda bu üsulu siz mütləq istifadə etməlisiniz. Bundan başqa sizə lazım olacaq badam. Badam 5 ədəd. Badam olmalıdır acı. Acı badamın tərkibində elə maddələr var, hansı ki, bakterisid nəyi, yəni ki, bakteriyaları məhv edir və mikrobları məhv edir. Siz bu acı badamı xırda-xırda doğrayırsınız. 2 stəkan su ilə qarışdırırsınız. 5 dəqiqə dəmə qoyub, 5 dəqiqə qaynadırsınız və yarım stəkan gündə 3 dəfə yeməkdən qabaq çay kimi içirsiniz. Yerdə qalan artıq, yəni ki, artıq qalsa soyuducuda saxlamaq olar və səhər ilıq şəkildə yenə istifadə edirsiniz. Bundan başqa sizə lazım olacaq yemiş. Ümumiyyətlə, yemişin tumu çox faydalı bir maddələr var tərkibində. Siz həmişə yemişin tumu, bunu yemişi istifadə edəndə heç vaxt tumları tollamayın. Siz sadəcə olaraq götürürsünüz, qurudursunuz və bir il kağız kulokda bunu saxlamaq mümkündür. 100 qram yemişin tumu qabıqdan ayrılırsınız, üyüdürsünüz, yarım litr qaynar su ilə dəmə qoyub, bir az qaynayan kimi yarım stəkan gündə 3 dəfə yeməkdən qabaq istifadə edirsiniz. Bundan başqa sizə lazım olacaq şüyü toxumu. Şüyü toxumu lazım olacaq sizə 1 xörək qaşığı. Stəkan yarım qaynanmış ilıq su ilə dəmə qoyub, qaynayan kimi kənarda siz 30 dəqiqə saxlayırsınız və səhər çay kimi ilıq şəkildə istifadə edirsiniz. Bundan başqa yaşıl çay. Yaşıl çay dükkanlarda satılır. Sizə lazım olacaq 1 çay qaşığı 1 litr su ilə dəmə qoyub 5 dəqiqə qaynadırsınız, taza töküb və ayaq vanına isti şəkildə siz qəbul edirsiniz. Hardasa 20 gün. Bundan başqa sizə lazım olacaq qara turp. Qara turp siz bazarda ala bilərsiniz. Qara turpun şirəsini çıxardırsınız, hardasa 500 qram. Əlavə lazım olacaq sizə acı badam. Acı badamı siz 20 ədəd götürürsünüz, xırda-xırda doğrayırsınız. Qara turpun şirəsi ilə qarışdırırsınız və əlavə 100 qram bal qatırsınız, qarışdırırsınız, şüşə qabda saxlayırsınız. İstifadə qaydası 50 qram gündə 3 dəfə. Əziz tamaşaçılar, bitkilər də sizə çox yaxşı kömək edəcək, çox şəfalı, dərmanlı bitkilər var. Misal üçün, gənd dalaş çiçəyi, gənd dalaş kökü, gənd dalaş meyvəsi, sistit zamanı sizə çox yaxşı kömək edəcək. Ondan başqa qara qınıq,
40 buğum, qatır quyruğu, gicityan yarpağı, toz ağacın yarpağı, it burdu meyvəsi, it burdunun kökü. Bunları hamısı toplantı şəkildə istifadə etmək məsləhətdir. Diqqətinizə görə çox sağ olun. Gəlin fikirlərimizlə əməllərimiz, əməllərimizlə fikirlərimiz bir-birini tutuşdursun. Necə ki, ailəni övlad tamamladığı kimi, tutuşdurduğu kimi. Ümumiyyətlə, hesab edirəm ki, ailədə əsas təbii ki, bu həssaslıqdır, səmimiyyətdir və qayğıkeşlikdir. Bütün bu hissləri tüp bəbək ailəsi ilə bərabər sizə yaşatmaq arzusu ilə bugünlük bu qədər. Xoşça qalın.